Bilir ki, siqaret ziyandır, çəkmək ziyandır, amma siqareti tərk eləmir. Onu tərk etmək istəyinə də təsir göstərmir. Yenə də çəkmək istəyir. Bilir ziyandır. Nə tərk eləmək istəyi yaranır, nə də o istəyə uyğun əməl, yəni tərk etmə baş vermir. Agahlıq bizə bəs eləmir, kifayət eləmir bizdə istəyin yaranmasına. Agahlıq bəs eləmir ki, biz əməl eləyək. Deyək ki, nə qədər deyir Quran, dünyanı çox sevməyin, dünyaya alud olmayın. Dünya məhəbbəti bədbəxt eləyir insanı. Dünya məhəbbəti bir dəniz suyu kimidir. İçdikcə susuzluğun artır, axırda həlak olursan. İçirsən, içirsən, doymursan həlak. Bunun hamısını deyirlər, minbərdən deyirlər, Allah deyir, Peyğəmbər deyir. Dedi, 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 bildi. Məhəbbət çıxdı ürəyimizdən, soruşuram sizdən. Çıxdı, çıxmadı. Elə həmin həddədə qalıb. Nə qədər deyirlər, elə həmin həddədə qalıb. 100 dəfə denən dünya pusdur, ben bilmir pusdur. Görür ki, cənazəsini qoyub varlı adamın, İskəndər Zülqərneyn dedi ki, Zülqərneyn yox, Makedoniyalı İskəndər, onun vəsiyyəti idi. Mən görmüşəm, dedi ki, əllərimi tabutdan çıxardım bayra ki, əl boş getdiyimi görsünlər. Nə qədər belə zəngin adamlar, nə qədər belə dünyanı çapıb talayanlar, əl boş köçüb gediblər. Axırda nəyə çevriliblər? O Bəhlulun hadisəsi var. Deyir, cəmaatın əlindən o qədər bir bizar olurdu ki, çıxırdı şəhərdən gedirdi. Oturdu qəbirstanda, çöldə. Arif idi, çox arif adam idi. Bir dəfə biri soruşdu ki, şəhərin girəcəyində oturmuşdu, nəsə söz düşdü, deyir, görəsən şəhərdə neçə dənə dəli var, dedi, soruş neçə dənə ağıllı var. Neçə dənə dəli var, çətin sualdı. Neçə dənə ağıllı var, gör, tapa bilirəmmi ki, neçə nəfər? Deyir, oturub qəbirsanlıqda baxır, təfəkkür eləyir. Bəzən də o qəbiristanda mən görmüşəm, siz də görmüş olarsınız. Köhnə qəbirlərin o sümüklər hərdən çıxır torpağın üzünə. Deyir, görür, vəzir keçir adamları ilə, vəzir də gələndə necə gəlir? Kartejlə gəlir, keçir. Gəlir, dayanır, baxır ona, deyir ki, bu sümüklərin içində niyə işələnirsən, nə axtarsan burada? Baxır, deyir ki, heç sümüklərə baxıram, görüm, müəyyən eləyə bilirəm hansı vəzirin sümüyüdür, hansı rəiyyətin. Görürüm, yox, heç cür fərqləndirmək olmur. Sümük elə həmin sümükdür. Axırı bura gedirsə, dünyada müvəqqətidirsə, insan da bunlara inanıbsa, məsələ bundadır. Biri var, bu sümükdən danışırsan, deyir, lap yaxşıdır, sümük olacaqsa, gedim yiyib içim, donsa sümük olacaq. Bu məntiq də var. Nə qədər fürsət deyim, içim, dağıdım, onsuz da hamı gedib sümüyə çevriləcək. Bir də var, yox, bunlara inanıb, dünyanın müvəqqətliyini görür, amma tərk eləyə bilmir. Tərk eləyə bilmir. Bilməklə olur, yox. Eşitməklə olur, yox. Xalis insan ol. Nə qədər denən özü var, xalis adam ol. Ola bilirsən, xeyr. Qəlbə əmr eləməklə düzəlir. Ay, qəlb, dünyanı istəmə, dünyanı sevmə. Xeyri var, yox. Əmrlə düzəlsəydi, çoxdan düzəlmişdi. Hədis var, buyurur ki, dağı yerindən tərpətmək, qəlbi dəyişməkdən daha asandır. Dağın yerini tərpətmək, dağı yerindən oynatmaq. İnsan çox bilməklə bildiyinə aşıq olur, xeyr. Zorla olur, yox. Qəlbi qoyasan qabağına, deyəsən, ay qəlb, sənə əmr eləyirəm, sabahdan Allahı sevəcəksən. Nə qədər əmr eləm. Ay qəlb, əl-qəlbu haramullah. Ay qəlb, qəlb Allahın hərəmidir, Allahın evidir. Fələ tuskin haraməllah qeyrəllah. Allahın hərəmində Allahdan qeyrisinə yer vermə. Denən bunu qəlbə, 100 dəfə denən. Eşitdi, yox. Yenə də başqa şeyləri doldurur içinə.
Allah'ın evini Allah'tan gayri herkes var. Allah'ı çıkartıp evinden başka şeyler doldurup. Eşitmir adamı. Biz agah olmaqla bir şeye meyillənmirik. Agah olmaqla əməlimiz dəyişmir. Bildiyimiz bizi əmələ vadar etmir. Amma neynəməliyik? Yolumuz nədir? Yolumuz budur ki, bax buna əməl eləsəz xeyir taparsınız. Kiçik qardaşınız kimi deyirəm. Buna əməl eləyə bilsəz xeyir tapacaqsınız. Hamımızı birinci özümə deyirəm. Əməlin qüdrəti var. Əməlin qüdrəti var. Necə? Biz burada oturanların, keçən dəfə dedim, bir də buna işarə eləmək istəyirəm. Biz burada oturan insanların və dünyanın hər yerində olan insanların ürəyində müsbət istəklər var hamımızda. Az dərəcədə də olsa var. Müsbət meyillər var. Bir zərrə də olsa. Bunu necə artıraq qəlbimizdə? Necə artıraq da bu müsbəti çoxaldaq? Necə çoxaldaq? O balaca istək içində tap, o istəyə müvafiq əməl elə. O istəyə müvafiq əməl elədiyicə o istək başlayır çoxalmağa. Qəlbi dəyişməyin yolu əməldir. Az istəyirsən nə isə. Az istəyin var, o az istəyi əmələ çevir, çoxalacaq. Ona görə Allah Peyğəmbər nə deyir ki, uşaqlarınıza 7 yaşından namaz qıldırın. Sən deyirsən ki, ay baba, bu 7 yaşda uşaq bilmir axı namaz nədir? Deyir, yox, bilməyi vacib deyil ki. Adət eləsin rəftarında, necə ki, məsələn, dərs oxutdurursan, bilmir ki, elm nədir? Bilir, yox. Deyir, 7 yaşdan denən namaz qılsın, niyə görə 7 yaşdan qılsın? Baxın, nə bilgisi var, nə əxlaq dərsi görüb, nə əqaid dərsi, bu tohiddən xəbəri yox, yəni o dərəcədə elmə həqiqətlərdən yox. Deyir ki, sən 7 yaşdan onu sadəcə müəyyən saatlarda əmələ vadar elə. O əməl, davamlı əməl etmək onun ürəyində hazırlıq yaradacaq ki, 14 yaşına çatanda, danışanda qəlbi tez qəbul eləyəcək. Əməl az agahlıqla da olsa, belə deyək, müsbətini çoxaldır insanın qəlbinin. Dəyər baxımından əsas qəlbdir. Amma dəyər baxımından, Quranda da Allah deyir, Vəlləzina amənu və əmilus salihat, iman gətirib yaxşı işlər görənlər. İman daha önəmlidir, amma başlayanda, Əməllə başda, az imanın var, eybi yoxdur olsun. Hamı birdən-birə çox imanla olmur ki, az imanı əmələ çevir. Az imanı əmələ çevir. Biz hamımız az da olsa bütün insanlar fəzilətlə dünyaya gəlir. Fitrət var bizdə. Telefonlar olaraq görürsən ki, satılar alırsan müəyyən qədər zəriyyətqəsi var. Deyir, bunu artır da. Satan, biz belə gəlirik, biz boş gəlmirik dünyaya. Biz müəyyən bir sərmayə ilə gəlirik. Biz onu necə eləyik, az sərmayəni artıraq? Heç nə, onu əmələ çevirək. Onu əmələ çevirək. Adam var, deyir, qoy hazır olum namaz qılaram. Din deyir, namaz qıl hazır olasın. Hazır olub namaz qılaram yox. Namaz qıl ki, içində olan müsbət istəklər, müsbət meyillər çoxalsın, artsın. İman əməllə artır. Əl-Əleyhissalam gözəl sözü var, buyurur ki, biz bildiyimizə, qulaq olsun belə dədir, biz bildiyimizə əməl eləməyə bilmədiyimizi bilməkdən daha çox möhtacıq. Hamımız deyirik, öyrənək, Əl-Əleyhissalam deyir ki, öyrənməkdən daha çox bildiyi və əməl eləməyə ehtiyacılsın. Bildiyi elə Allah sənin müəllimin olsun, elmi artırsın. Elmi artırmağın yolu kitab çox oxumaq deyil, mənəvi mövzulardan danışıram. Elmi artırmağın yolu bildiyi və əməl etməkdir. Bizim problemimiz əməldir, əməl. Az istəklə əmələ vadar elə. Az istəklə. Bizim içimizdə yaxşı istəklər var da. Məsələn, həmdərlik hissi var. Birini görür, deyir, ah, yazıq. Bu istəyi var bizdə. Deyir, bu az var səndə, infaq elə, ehsan elə, çıxart, ver, ehsan elə. Görəcəksən ki, həmdərlik hissi, səxavət başlayır artmağa.
Necə artır? Ha, sən onun fəzilətindən danış, mən möcüzə eləyim, sən qulaq as, ya kitab oxu. Bunun xeyri yoxdur. Xeyri var, təkan verə bilər. Əməllə artır, əməllə artır.